Efirde Telegraf.com'un 15.00'a olan haber buraxılışıdır. Günün bu saata olan mühüm haberlerini təqdim edirik. Ramin Bayramlı'nın istifası kabul edildi. İrandan ermeni separatçılarına dəstək. Azərbaycan ve Türkiye'nin baş qərargah reisleri Ankara'da görüşdü. Taliban'a karşı direniş hərəkatının liderinin kardeşi öldürüldü. Türk ordusu Kəlbəcərdə fəaliyyət göstərən Rus agentini məhv etdi. Tibbi ərazi bölmələrini idarə etmə birliyi, publik hüquqi şəxsin idarə heyətinin sədri Ramin Bayramlı öz ərizəsi ilə tutduğu vəzifədən azad edilib. Telegraf.com xəbər verir ki, bu barədə icbari tibbi siğorta üzrə dövlət agentliyi məlumat yayıb. Bildirilib ki, icbari tibbi siğorta üzrə dövlət agentliyinin idarə heyətinin sədri Zaur Əliyevin əmri ilə təbibin idarə heyətinin sədri vəzifələrini müvəqqəti icra etmə səlahiyyəti Vüqar Cavanşiroğlu Qurbanova verilib. O hazırda agentliyin Tibbi İddialar Departamentinin rəhbəri vəzifələrini icra edir. Azərbaycan torpaqları erməni işğalı altında olduğu 30 il ərzində İran Ermənistanın əsas qida mənbəyi olub. İran qanunsuz şəkildə erməni işğalı altındakı Azərbaycan ərazilərinə yüklər daşıyıb, separatçılara dəstək göstərib. Bunu Milli Məclisin deputatı Azər Badamov deyib. O bildirib ki, İran ermənilərin azərbaycanlıların tarixinə, dini, milli mənəvi dəyərlərinə qarşı təcavüzünə göz yumub. Azər Badamov əlavə edib ki, İslam dəyərlərinə önəm verən İranın erməni sevgisi başa düşülən deyil. Stat. Bugün də Azərbaycanın etirazına baxmayaraq, İrana məxsus maşınlar qanunsuz olaraq Xankəndinə yüklər daşıyır. Ona görə də İranın Qarabağa müxtəlif təyinatlı yüklərin daşınması Azərbaycan ictimaiyyəti tərəfindən ciddi etirazla qarşılanıb. Statın sonu. Ankara'da səfərdə olan Azərbaycan ordusunun baş qərargah rəisi general-leytinant Kərim Vəliyev, Türkiye ordusunun baş qərargah rəisi ordu generalı Yaşar Gülərlə görüşüb. Kərim Vəliyev Fəxri Qarovulun önündən keçib. Daha sonra Türkiye ve Azərbaycanın baş qərargah rəisləri arasında görüş keçirilib. Əfqanistanın Pənçir əyalətində Talibana qarşı direniş hərəkatının liderlərindən Əmrullah Salihin qardaşı Əziz öldürülüb. Əziz Salih sürücüsü ilə birlikdə hərəkət edərkən Taliban döyüşçüləri tərəfindən dayandırılıb və məhv edilib. İlkin məlumatlara görə Taliban onun cənazəsini ailəsinə verməyi rədd edib. Qeyd edək ki, Əmrullah Salih kifayət qədər önəmli fiqur sayılır. Əşrəf Qani hökumətində əvvəl Daxili İşlər naziri olub, ardınca prezident köməkçisi postunu tutub. Rusiya kəşfiyyatı ilə əlaqəsi olan Məzlum Rus Kod adlı terrorçu PKK'nın sözdə Sincar nümayəndəsi təyin edilib. Sincarda olan Yezidi Kürt qaynaqları və İraq Təhlükəsizlik Qüvvələrindən alınan informasiyaya görə, Rusiyanın Çelyabinski şəhərindən olan Məzlum Rus 2000-ci ildən FSB agenti olub və bir müddət Gürcüstanla Ermənistanda işləyib. Rus kəşfiyyatına aid olan Məzlum Rus ilk terror təcrübəsini Ermənistanda PKK nümayəndələrinə aid Basar Keçərdə, daha sonra Kəlbəcər bölgəsindəki terror düşərgələrində topladığı deyilir. Ermənistan və Rusiya vətəndaşı terrorçuların çoxluq təşkil etdiyi Ağrı Qartalları qrupunun liderlərindən olan Məzlum Rus Suriyada PKK bazasında Nubar Ozanyan qrupunu da qurub.